İndi öz... Teşekkür ederim. Mənimin teşekkürsüyle hayata geçirilir. Bu güzel... Anlama bir dakika darıxmayan. Çok sağ ol. Bu da bizim size hediyemiz. Yol polisi sağlayanda deyin şehir var. Çok sağ olun. Size yaxşı. Çok sağ olun. Gelin. Hanım Zehmet Deniz'e siz düşebilirsiniz aşağı. Çekilişine götürür. Hanımlar. Hangi kanaldı? Her zaman götürür. Şehir gayesi. Hangi kanaldı? Ve sizin de burada şansınız getirdi. Çok sağ olun. Bu da mətbəx üçün lazım olan qida məhsulları üçün hazırsın sizə. Sizə yaxşı olun. Sözünüz var mı? Sualınız var mı? Yox. Razı qaldım. Necə? Çok sağ olun. Bizim şehir qayısından razılığımız, narazıcılığımız yok. Razılığımız yok. Tabii ki hanımların hiç zaman. Çok sağ olun. Kızlara da ver, ondan kızlara da ver. Kızlar, bunlar sizlerin. Çok sağ olun, çok teşekkür ederim. Bakı Şehir Gayesi sizleri 8 Mart bayramı münasibetiyle tebrik etti. Ve sizlerin de sözlerinizi işitmek isterdik. Narazıçılığınız olmayıp ki bizim Bakı Şehir Gayesi'ne. Yok, bizim hiçbir problemimiz olmuyor bugüne kimi. İnşallah bundan sonra da olmaz. Ümmet ve hanım sürücü özü səmimi itiraf eder mi? Son bir ilde gördünüz. İnsanlarlı ve məsuliyyətli. Güzel gün başlasın. Sağ olun, çok sağ olun. Olsun. Sizin de eşiniz, aman da olsun. Teşekkür ederim. Yani, bununla demek istedik ki, yol polisi təkcə inzibati təmbəy tədbirləri hayata keçirmek. Hem de belə tədbirlər hayata keçirmekle, en azından polisimizin cəmiyyət arasında, insanlar arasında olduğunu görmek. Size yaxşı yol. Sağ olun, bütün bunlara görə, göstərdiyiniz diqqətə görə. Bu da dövlətin həqiqətən də vətəndaşlarına, xüsusilə də analara, xanımlarımıza göstərdiyi böyük bir diqqətdir, qayğıdır. Çox istərdik ki, qarşıdan gələn əlamətlər günlərdən, əsasən də milli bayramımız olan Novruz bayramına hazırlıq gedir, çərşənbələr gedir. Bilirik ki, şəhərə axın, şəhərin mərkəzində çoxlu tədbirlər keçirilir. Bu baxımdan əhalinin sıxlıq təşkil elədiyi sahələrdə şəhər qayısı nə kimi tədbirlər görür? Öncə, gözəl bir gündə, gözəl bir məkanda sizinlə görüşdüyünüzə və 8 Mart Beynəlxalq Qadınlar Günü olduğundan icazənizlə verdiyiniz fürsətdən istifadə edib bütün xanımlarımızı təbrik edirəm. Qoy bütün dünyada Azəri qızları gəlin, gəlinlər ana, analar nənə, nənələr isə uzun ömürlü olsun. Əlbəttə ki, bu kimin tədbirlərin keçirilməsində məqsəd həm təhlükəsizliyin təmin edilməsi məqsədi daşıyır, həm də paralel olaraq təbliğat işlərini aparırıq ki, yol nəqliyyat hadisələrinin sayı aşağı düşsün. Ümumiyyətlə, bu və ya buna bənzər məqsədli olaraq tədbirlər tərəfimizdən tez-tez başlayır. Yəni, yol polisi əməkdaşları gündəlik məqsədli olaraq inzibati qaydada protokolların tərkib edilməsi ilə də yanaşı, təbliğat işlərinin də aparılmasını istəyirik. Elə bu baxımdan ötən il ərzində əldə etdiyimiz nəticələr deməyə əsas verir ki, hadisələr bütün göstəricilərinə görə müsbətə doğru dinamik üzrə hərəkət edir. Bu ildə, yəni ilin əvvəlindən bu günə də Bakı şəhər üzrə qeydə alınan yol qəza hadisələrində hadisələrin sayı stabil qalsa da ölüm faktlarından 4,
sayı artıq olur. Bu artıq zəruri tədbirlərin keçirilməsinə şərait yaradır. Bununla belə bütün zəruri tədbirlər həyata keçiriləcək ki, yol nəqliyyat hadisələri baş verməsin. Digər olaraq sualınıza cavab verərkən qeyd etməliyəm ki, Avropa İslam oyunlarının başlanılmasına çox az bir müddət qalır. Eyni zamanda qarşıda Novruz bayramı, əlamətlər bir bayram yaxınlaşır. Təbii ki, belə bayramlarda əməkdaşlarımız gücləndirilmiş iş saatlarla xidmət edir. Məqsədimiz həm təhlükəsizliyi təmin etmək, asayişi qorumaq, hər bir hərəkət iştirakçısının mənzil başına sağ-salamat yetişməsini təmin etməkdir. Təbii ki, yol hərəkətində mədəniyyət səviyyəsi formalaşırsa və hər kəs yol hərəkəti haqqında qanunun tələblərini yerinə yetirirsə, artıq təhlükəsizlik təmin edilmiş olur. Və biz də yol polisi əməkdaşı olaraq çalışırıq ki, funksional vəzifəmizi yerinə yetirək, həm insanlar razı qalsın, həm də dövlət qarşısında funksional vəzifəmizin yerinə yetirilməsi ilə bağlı rapor verək. Çox sağ olun, vaxtınız. Mənə elə gəlir ki, mənim vermək istədiyim sualları öncədən də siz məni qabaqladınız. Bütün dolğun cavablara görə də sizə təşəkkürümüzü bildiririk. Siz də çox sağ olun. Əslində, gözəl bir gündə görüşməyimiz çox güman ki, işlə təsadüfü deyil və əlbəttə bizi də sevindirir. Hər halda hesab edirəm ki, bu bizim ilkin görüşümüz olmayacaq. Çox güman ki, gələcəkdə bu kimi tədbirlərin mütəmadi sizinlə birgə davam etdirilməsi təbliğat işlərinin aparılmasına müsbət təsir göstərəcək. İnşallah, inşallah. Sağ olun, var olun.